Qiyasçıyandı. Hə, qiyasçı. Hansı şəhərin içinə qiyasın içinə girən yol. Hə, astanovka idi. Deyir bura. Deyir bura eləmi o bura. Qiyas astanovkası gör nə gündədir. Hə. Burada qiyaslı məsidi. Qiyaslı məsidi bax. Hə, çək çəkəcəyik hələ saxlama. Saxlama. Qoy bunu yola salaq sonra da. Hə, hə. Bu qiyas Yelmar Nizami sizin kənddir. Bax, bax məscidin qabağından keçirik. Yanımızda adam var, saxlamaq mümkün deyil hələ. Bax, bu da qiyaslı məsidi. Şimdi görək. Hə? İstifadə edən yoxdur. Hə. Hə, bax belə. Qardaşlarla gəzirik. Var, qorxum sən çox jurnalistəm. Mən çoxdan jurnalistəm, sənin xəbərin yoxdur. Bir də Səlimi xəbər var bizə. O da